Prezident İlham Əliyev Vüqar Valeyoğlu Mustafaevin müdafiə sənayesi naziri təyin olması ilə bağlı sərəncam imzalayıb. Doğru xəbər Azərbaycan kanalı yeni nazirin dosyasını təqdim edir. Vüqar Mustafaev 1986-cı ildə Bakıda dünyaya gəlib. O Dövlət İdarəetməli Akademiyasını, daha sonra isə Xəzər Universitetinin magistr pilləsini bitirib. Certified Internal Auditor Beynəlxalq daxili auditor və data elmi üzrə ixtisaslaşmış kvalifikasiyaya sahibdir. Dünyanın nüfuzlu beynəlxalq audit şirkətlərindən olan Ernst & Young siz şirkətində baş mütəxəssis olaraq çalışıb. 2012-14-cü illərdə Azərfon MMC-də daxili audit departamentinin direktoru kimi fəaliyyət göstərib. 2014-cü ildə Paşa Holding MMC-də icraçı direktorun müşaveri vəzifəsinə təyin olub. Həmin ildən etibarən Paşa Sığorta Açık Səhmdar Zəmiyyəti və Paşa Həyat Sığortası ASC-nin təftiş komissiyasının sədri olaraq fəaliyyət göstərib. 2021-ci ildə Paşa Holding MMC-nin Türkiyə Respublikasındakı nümayəndəliyinin rəhbəri, eyni zamanda İstanbul mərkəzli PDT və Qariminqul şirkətinin müşahidə şurasının sədri olaraq təyin edilib. Azərbaycan prezidentinin 15 mart 2023-cü il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının müdafiə sənayesi nazirinin müvəqqəti vəzifəsinə təyin olunmuşdur. Nazir təyinatına qədər həmin vəzifədə idi. Ailəlidir, iki övladı var.